Bugünkü əsas mövzumuz nədən ibarətdir? Xalqı ələ salan dələduzlar hakimiyyəti. Dostlar, deməli, Azərbaycanda əvvəl izah edeyim ki, söhbət nədən gedəcək, biləsiniz. Çox problem var. Mən hüquqşünas kimi onların arasından iki problemi ayırmışam. Hüquq problemi. Onun biri yeni tikilən binalarda, Bakıda, Gəncədə, Sumqayıtda fərq eləməz. Yeni tikilən binalarda mənzil alan vətəndaşların çıxarış problemidir. Çıxarış problemi. Biri də torpaq islahatı ilə bağlı vaxtı ilə vətəndaşlara verilən torpaq sahələrini, eləcə də əvvəllər torpaq islahatı əsasında torpaq əldə edib, sonra o torpağını mülkiyyətçi kimi satan adamların, alıcıların bu halda da yenə də çıxarış problemidir. Tanış gəldi sizə, yəni hamınız bu problemlə üzə gəlirsiniz, hamınız. Bir də təkrar edirəm, bu nə problemdir bu problem? Deməli, Bakıdır, Gəncədir, nə bilim, Sumqayıtdır, böyük şəhərlərdə fərqi yoxdur, adda tikilməsindən asılı olaraq. Yeni tikilən binalarda vətəndaşlara kuptalar verilmir, çıxarışlar verilmir. Özür istəyirəm ifadəyə kupsa dedim. Çıxarışlar verilmir. Yəni, mülkiyyət hüququnu təsdiqləyən sənəd verilmir. Verilməyəndə adam nə edir? Sata bilmir. Xəstəsi var, satıb eləməlidir, özünə elə bilmir. Banka girov qoyub, pul götürə bilmir ki, iş görsün, vəziyyətini yaxşılaşdırsın. Bağışlaya bilmir. Miras əmlak kimi işbəsə ötürə bilmir və s. Niyə? Çünki çıxarış yoxdur. Geri istəyir ki, yaşlaşıbdır, istəyir sağlığında, misal üçün evinin 3 mənzili var, istəyir birinin bir qızına, biri ona bağışlaya. Notarist deyir ki, çıxarışımı ver, gəl, təsdiqləyim. Yoxdur, çıxarış yoxdur, elə bilmir. Yəni, faktik olaraq, insanlar halal zəhmətləri ilə, halal pulları ilə aldıqları mənzildən mülkiyyətçi kimi istifadə edə bilmirlər. Mülkiyyət hüquqları məhdudlaşdırılıb. Niyə? Niyə verə bilmirlər? Ona görə dostlar verə bilmirlər ki, mən bu barədə hələ 2016-cı ildən Azərbaycanın o hüquqi mövzularda olan çıxışlarımda dəfələrlə demişəm. Sonra o vaxt mən axırıncı dəfə həbs olunanda 2013-cü ildə. Hətta mən həbsxanada olanda bu barədə məqalələr yazmış. Ay, adam olun, insan olun, insanları incitməyin belə. Baxın, olmadı. Və bunlar götürülər mülki məzəllədə güya problemi həll edirlər. 144-1-ci bir maddə artırdılar. Təminat qeydiyyatı deyilən belə bir ifadə gətirdilər bizim mülki məzəlliyə. Təminat qeydiyyatı. Və onun mexanizmi o qədər mürəkkəbdir ki, bugün bir dənə də olsun o maddə firma tərəfindən o maddə tətbiq olunmur və oluna bilməz. Niyə? Problemin kökünü mən izah eləmək istəyirəm bugün. Siz də biləsiniz. Ali məhkəmə də bunu bilsin. Ədliyyə Naziri də bunu bilsin. Daşınmaz əmlak da bunu bilsin. Baş şəhərində bina tikmək üçün mütləq firma gəlir kiminsə orada yerləşən evini almalıdır ki, onun yerində bina tiksin. Bu necə almalıdır? Necə ola bilər? Almağın bir yolu odur ki, gəlir, alqı-satqı müqaviləsi bağlayır. Misal üçün, mənim deyək ki, evlərim vardı. Evlərim deyəndə 2 dənə mənzilim var idi, birləşdirmişdim. 5 saylı xəstəxananın qabağında 650 kvadrat sahəsi var idi. Faktiki də əlavə orada zəbt sahələri vardı, 850 kvadrat var idi. Deməli, 5 saylı xəstəxananın qabağında ev. İndi gəlib bunun yerində ev tikmək istəyir. Bu ev tikmək üçün qanun tələb edir ki, bina tikən adamın o adakı tikəcək o torpaq ya onun mülkiyyətində olmalıdır, ya da onun istifadəsində olmalıdır. Hansısa bir formada o torpaqda tikinti aparmaq hüququ olmalıdır. Evin kupçası məndədir. O deməkdir ki, evin altındakı torpağın da kupçası məndədir. Orada heç kəs məndən başqa tikinti apara bilməz. Qanunla deyir. İndi bu da bir tikinti aparmaq üçün firma gəlib bunu məndən almalıdır. Alqı-satqı müqaviləsi bağlamalıdır mənimlə. Və pul keçirməlidir mənim hesabıma. Bunu da eləmir. Niyə eləmir? Çünki belə olsa firmalar bina tikə bilməyəcəklər.
Onsuz da buradan alınan rüşvətlər və s. bu firmaların başında, boyunda yüksdür. Burada binanın tikməsini gelirlər, kredi götürürlər bankdan. Və o bankin faizi başlayır sakin işləmə, dın işləyir. Pul gəlir üstünə. Firmanın pulu yoxdur ki, mənə gərək pul ver əlavə olaraq. Məndən bunu ala. Məsələn, misal üçün, mənim evimə qiymət qoymuşlar o vaxtı 2 milyon 970 bin dollar özləri firmalar yığdırar. Mənim evimə qiymət qoydular o vaxtı. Onu mənə versə ev tikməyə pulu qalmayacaq. Bəs necə edəsin? Real həyatda görün nə baş verir? Gəlib vətəndaşlara deyirlər ki, müqavilə bağlayaq. O müqavilənin heç birində hüquq əhəmiyyəti yoxdur. Mən də müqavilə bağlanırım, amma başqa cür mən müqavilə bağlatmışdım. Zamin və s. hamısı yığmışdım bir yerə. Vətəndaşlar da hüququ yox, savadı yox, arxası yox. Vətəndaş görür ki, İlham Əliyev durub bunların arxasında efirdən deyir ki, 1500 manat bəsləridir. Efirdən deyir ki, polisin mən qoymayacaq cəzalandırılsın. Yəni, vətəndaşı ümidsizləşdiriblər artıq. Vətəndaş başa düşür ki, razı olmazsa, onsuz da bunu dövədiyə atacaq bu ayrı. Mən bilməm, rejissorumuz onu hazır bir yoxsa yox, bilməm, göndərmişdim ya yox. Görsədir, içərisində adam ola, bina sökürlər üstünə ki. Qadın neşdən çəkir, haray saatı cəmat, baxın, mənim evimi sökürlər, içində yaşaya, yaşayış belə binanın içərisində. Yəni, ölkədə qayda qanunu yoxdur. Gəl deyək ki, belə eləyək, sənə müqavilə bağlayaq ki, bu evi sən verirsən mənə, mən də sənə tikəcəyim evdə, burada ya başqa yerdə bir ev verəcəyəm. İndi bunu gəlin biraz konkretləşdirək. Sənin evinin yerində tikiləcək binada sənə verəcəklər. Bunu necə verəcəklər? Hansı yolla? Əvvəlki müqtəsar səndədir, alqı-satqı elə bilmir. Dəyişmə müqaviləsi qoymurlar. Mən o vaxt bunlara baş saldım ki, 2011-ci ildə kişilər, gəlin dəyişmə müqaviləsi eləyək. Mənim mülkiyyətimdə ev var, nədir? Mənim çıxarışım var. Sən də kağız üzərində deyib icazə almısan, burada bina tikəsən. Gəl dəyişmə müqaviləsi eləyək. Mən bunu verirəm sənə, sən də tikəcəyin o binanın 3-cü mərtəbəsindən, 1-ci mərtəbəsindən filan kvadrat verirsən mənə. Bu bir dəyişmə müqaviləsi bağlayaq. Ki, sabah mənə bu müqavilənin əsasında sən həm bu torpaq üzərində bina tikmə hüquq əldə elə, həm də mən sabah bu müqavilə ilə buradan kupçu almaq. Gedim notariusa verim, deyim, bax, mənim müqaviləm var, notariusan təsdiqləmirsən. Buna aparım verim daşınmaz əmlaka, mənim hüququmu qeydə alsın. Dedilər, yox. Ən asan yolu qəbul edilmədi bunlar. Götürürlər 144-1. Təminat qeydi olmalıdır. Nədir bu təminat qeydi? Özləri başa düşmür. Bu günə qədər bir dənə də olsun bir fakt yoxdur. Təminat qeydi aparmaq üçün yenə həmin adımlar atılmalıdır. Bunun mənası nədir? Deyir ki, bu yeni dəyişikliyi ilə bağlı. 144-1. Deyir ki, bina tikən firma mütləq o torpaq üzərində, harada bina tikəcəyə, hüquq əldə eləməlidir. Torpaq üzərində tikəcəyi kağız üzərində binanı hissələrə ayırmalıdır. Onu gedib kesilməlidir qeydiyyatda, reyestrdən. Və torpağa dair, nə bilim, təminat qeydiyyatı olmalıdır. Kimə bunu satdım, neynədim? Sadələşdirmək əvəzində, problemi həll eləmək əvəzində. Elə mürəkkəbləşdiriblər ki, mümkün deyil. Yaxşı, bu təminat qeydi aparmaq üçün yenə də sən bu torpaqdan istifadə və mülkiyyət hüquq əldə etmədən tikə bilmirsənsə bu binanı, bu nə mənası boşu düşmədim. Sən bu təminat qeydi necə apara biləsən? Yəni, demək deyirəm ki, indiki təcrübəyə görə Bakı şəhərində tikilən binaların heç birində, yeni binalarda sizə kupça verilə bilməz. Niyə? Verilən kupçalar da qanunsuz onu bilərsiniz. Çünki həmin binalar qanunsuz yerdə tikilib. O binanın tikildiyi torpaq sahəsi o firmalara məxsus deyil. O yerinlə bağlı, orada əvvəl köhnə olan mənzillər verir mənimki kimi. Hamısının kupçası adamların əlindədir. Mən vermişəm məhkəmə ki, sökün buranı. Bu binanı sökün 16 mərtəbəni. Bu mənim evimin yeni tikilib. Geç tezi var. Vermişim Avropaya. 100 ildə geçsə, sən mənim mülkiyyət hüququmu təmin eləməlisən. Amma problem ondadır ki,
Necə ki o evin kupçası çıxarışı məndədir, o hündür mərtəbəli binaya mülkiyyət hüququ tanına bilmir. Sənin də kupça verilmir. Xahiş edirəm, bu problemi yaşayan adamlar varsa yazsın, mən bilək görək, bu problemi Azərbaycanda başa düşən yaşayan neçə adam var? Hal-hazırda bizi 1775 nəfər izləyir YouTube'da, 284 nəfər də izləyir TikTok'da. Yeni qoşulanlara salam verirəm, xoş geldin deyirəm. Dediyim problemi bildiniz, başa düşdünüz? Dövlət qəsdlə, bunu mən dəfələrlə demişəm, deyən deyəcəm. Dövlət qəsdlə adamların başını, firmalarında, fiziki şəxslərin də başını, özlərinin problemlərini ona görə bu qədər qatır ki, millət başını qaldırıb, dövləti kim idarə edir? Necə idarə edir? Bu neftdən, qazdan gələn pulu mehribanla ilham necə somururlar, yeyirlər? O barədə düşünməsin. Bugün Bakı şəhərində yeni tikilən binaların 90%'ində çıxarış verilmir, verilməyəcək, verilə bilməz. Bunun həlli yolu var. Həlli yolu odur ki, heç olmasa belə deyək, lap deyək ki, sən mənim gəldim binamın yerində ev tikdin, mənim binamı söydün, yerine deydin. Yenə də heç olmasa qanun icazə vermədiyi bu halda münasibətlər dəyişmə müqaviləsi ilə nizamlansın. Amma dəyişmə müqaviləsində də mülki məsələdə belə bir şey var. Bir şey yoxdursa, sən onu dəyişdirə bilməzsən. Sənin mülkiyyət hüququnda, faktik, real, naturada bir şey yoxdursa, sən onu dəyişmə müqaviləsi elə bilmirsən. Amma qanunvericinin imkanı var ki, mülki məsələdə bir dənə dəyişir eləsin, yazsın ki, yeni tikilən binalarla bağlı istisna olaraq mövcud bina ilə gələcəkdə tikiləcək binanın sahəsinə uyğun dəyişmə müqaviləsi bağlana bilər, yaxud da bina tikiləndən sonra tikilmiş bina ilə sökülmüş mənzil arasında dəyişmə müqaviləsi bağlana bilər. Bu ilə də qutasını yesin. Amma bugün nə baş verir? Deməli, binanı tikirlər, binaya axı təzə kupça verilməlidir adamlara. Mesela mənim necə edilərdi? Mənim evimi söküb, yerində bina tikib. Mənə başqa yerdə bina verir, mənzil verir. O necə verir mənə? Hansı yolla? Alıq-satqı ilə. Nə alıq-satqı? Sən mənim evimi sökmüsən, mənzilimi. Mənə bina mənzili verməlisən. Əvəzində verməlisən. Bu əvəzləşmədir. Niyə mən alıq-satqı müqaviləsindən yer almalıyam? Bunlar nə ilə? Alıq-satqı müqaviləsini bağlayırlar sənin adından. Özləri pul keçirirlər notariusa. Gedir o götürür. Güya ki sən pul verdin, aldın, çıxın getdi. Və istədiyi vaxtda, necə ki mənə qarşı elədilər, verin məhkəmə sübut edir ki, sən bu alıq-satqı müqaviləsini pul ödəməmisən. Müslüman. Evdən səni çıxara bilər. Yəni, hər bir Azərbaycan vətəndaşı dövlətdən bu günləri bu rejimdən, bu dövlət bu cinayətçi quldur, dələduz dəstəsidir. Bunlardan asılı vəziyyətdədir. Hər biriniz istənilən vaxt mülkünüzdən qovula bilərsiniz. Sabah hünərin var, hakimiyyət əleyhim söz danış. Sən də gələcəklə verir məhkəmə ki, sən də qurban kimi pul ödəməmisən, çıx get. Ha denən ki, ay nə pul ödəməyim, mən pul ödəməli deyiləm, mən evimi alıblar. Deyəcək ki, evi veribsən, alıq-satqının müqaviləni görsət. Necə veribsən? Nətə veribsən? Yoxdur. Bu bir problemdir. İkinci, ən böyük problem, dostlar, görün nə baş verir. Deməli, 96-cı ildə bilirsiniz ki, torpaq islahatı haqqında qanun qəbul olundu. Adamlara pay torpağı verildi. Və o torpaqlar veriləndə adamlara şəhadətnamə verildi. Sonra texpasport verildi, texniki sxem verildi. Və orada da o torpaqların koordinatları göstərildi. Düzdür? Hamımızda var da bu şeylər. Sonradan illər keçdi. Bəzi adamlar vaxtında getdilər, çıxarışını aldılar, neynədilər. Bəzi adamlar da 5-10 il işləyir də, yaşayır da orada, əkil becəri torpağından şəhadətnaməsi var, mülkiyyət hüququnun təsdiqinin sənədi var. Yaşayır öz üçün. Ehtiyacı yoxdur. Amma birdən-birə bunu satmağa ehtiyacı yaranır. Qanun bundan tələb edir ki, yox, sən çıxarış almalısan satmaq üçün. Bağışlamaq üçün çıxarış almalısan. Girək o bankdan pul götürmək üçün çıxarışın olmalıdır, gedir çıxarış almağa. Ona bir şey deyirlər, ona imtina yazırlar reis xidmətində. Yazırlar ki, sənin koordinatların sürüşüb.
Nə deməkdir bu? Koordinatları sürüşüb. Dövlət, baxın. İndi mən bunu danışıram, mən bilirəm ki, bu dəqiqə rayonlarda məni dinləyən ki, hamı baxı vay dədə biz zənə ki, vay dədə mən də bugündəyəm. Düzdür? Deməli, torpaq islahat haqqında qanuna əsasən sənə torpaq veriblər. Koordinatlarını da orada göstəriblər və gəlib naturada yerdə o koordinatlara uyğun sənə deyiblər ki, bura sənin torpağın, sən buranı çəpərləmirsən, bəzən divarlamışsan, orada istifadə edirsən. Üstündən 5 il 10 il keçib, çıxarışı istəyirsən. Sənə deyirlər ki, yox, biz bunu verə bilmərik. Niyə verə bilmirsən? Çünki sən sürüşüb üstə düşmür. Nəsə üstə düşmür. Bundan mənə nə? Bundan vətəndaşa nə? Dostlar, bugünkü verişimizdə adı elə belə qoymamışım, dələduzlar hakimiyyəti. Azərbaycan hakimiyyəti, Azərbaycanın ziyalılarını, ya Heydərizm neynədir? 493-cü ildə silahlı dövlət çevrişi ilə hakimiyyəti zəbt edəndən sonra Azərbaycanın savadlı adamların, baş bilənlərin hamısını vətəndən didərgin saldılar, qovdular və dövlət qaldı dələduzların öhdəsinə. Gədə gədə güdəni, savasız qədələri qoydular hakimi vəzifəyə. Orada nə qandılar, qanmadılar, gedib o kadastrda nə oyuncaqı özləyə bilərlər, sənin xəbərin yoxdur. İndi sizə soruşuram, dövlətin və dövlət orqanının vəzifəli şəxsinin səhlənkarlığına görə sən vətəndaş olaraq məsuliyyət daşıyırsanmı? Xahişimə müsaad cavab versin. Başa düşün, dərk edin ki, nə baş verir bu ölkədə? Dövlət necə olmalıdır? Dövlətin, dövlət orqanının, onun vəzifəli şəxsinin səhlənkarlığına görə, savadsızlığına görə, dələduzluğuna görə vətəndaş məsuliyyət daşımalıdırmı? Vətəndaş problem yaşamalıdırmı? Son vaxtlar, dostlar, mənə müraciət edən onlarla vətəndaş var. Hamısının problemi eynidir. Deyir ki, çıxarşımı istəyim, deyirlər ki, sürüşüb, gözlə. Nə gözlə ki? Gözlə nədir? Mənim sənədim var. Bu sənədi mənə dövlət verib. Bu koordinatda mənim torpağım var. Bu koordinatlar səhvdirsə, gəlin mənim naturada torpağım hardadır? Onun koordinatına uyğun verin mənə. Bu da mübahisəsiz, heç bir problem yox. Hamı öz torpağını tanıyır. Elə yox, gözlə. Niyə gözlə? Burada sağ olsun, nəhayət ki, TikTokda bir cavab verən tapıldı ki, xeyrə, dövlətin vəzifəli şəxsinin bu hərəkətinə görə vətəndaş cavab deyil, yox. Bəli. Mən isə konkret bir sənəd təqdim edəcəyəm. Bu Qəbələdə baş verir, ya bilmirəm, Oğuzda baş verir. Bir vətəndaş müraciət edir eyni qaydada. Bu daşınmaz əmlak idarəsinə adı, yekəbli ad qoyublar. Daşınmaz əmlakın dövlət kadastr və reistri publik hüquqi şəxs. Bu publik sözündə son vaxtlar bilirsə kəşf elədilər. O mənim banklarla bağlı verdiyim izahatlardan sonra. Hüquqi o məsləhətlərindən sonra bunlar beynəlxalq bankı məsuliyyətdən yayındırmaq üçün adını qoydular publik hüquqi şəxs. Bunun da mənası nədir? Bilməyənlər üçün deyim. Mülki məcəllədə bir qanun var ki, dövlət və bələdiyyə orqanının qəbul etdiyi hər hansı bir qərara görə vətəndaş öz hər hansı öhdəliyini icra edə bilmirsə, problemə düşürsə, onu dövlət və bələdiyyə orqanı icra etməlidir, ödəməlidir. Yəni, sən bankdan pul götürdün, bugün dövlət götürdü sabah 2015-ci ilin yanvar və fevralında olduğu kimi qərar verdi ki, pul devalvasiya oldu. Boy, mənim götürdüyüm 1 manat 78 qəpikdə oldu 1 manat 34 qəpik. Sonra oldu 1 manat 70 qəpik. Mən bunu verə bilmirəm. Qanun deyir ki, belə olanda vətəndaşımın da günahı yoxdur axı. Bunu dövlət elədi. Məsələn, o vaxt Qazaxıstanda da yeni şey baş verdi. Qazaxıstan dövləti 2 milyard dollar vətəndaşlara pul verdi ki, bu mənim günahımdır, devalvasiya eləyirəm, vətəndaşlara ziyan ödəyirəm. İlham Əliyev neynədir? Dələduzluq elədi. Rəsmən dələduzluq elədi bu adam. Çıxdı efirə dedi ki, manat güclüdür, nə bilim, pulunuzu gedin manatla qoy, neyin, sən də inandın. Getdin, dollarda çevirdin, manata qoydun, yatdın, səhər durdun ki, vay, manat 78 qəpik döndü oldu 1 manat 5 qəpik. 34 faiz nesə faiz öldü getdi pulun. Bu nə elədi Azərbaycanın prezident vəzifəsində oturan dələduz İlham Əliyev. Mülki məcəllədə deyir ki,
Belə olan halda vətəndaşın bank qarşısında bir öhdəliyi varsa, onu ödəyə bilmirsə, canı çıxmalı dövlət ödəməlidir. Onun qarşılamaq üçün dostlar, o vaxt mən bunu dedim deyə, axı mülki məcəllədə yazıb dövlət orqanı. Bu da götürülə belə publik hüquqi şəxs adı bir şey uydurdular. Əndirabadi bir şey. Adın qoydular ki, yox, Milli Bank, Beynəlxalq Bank, bizim Milli Bank, o publik hüquqi şəxsdir. Onu kim yaradıb? Dövlət. Bir də dövlət orqanı sözünü onun nizamnaməsindən çıxartmaq üçün belə bir şey uydurdular. Nəyəsə, bu başqa bir mövzudur. Deməli, vətəndaş müraciət edir bu publik hüquqi şəxsə ki, mənə çıxarış verin. Görün nə cavab yazırlar. Deməli, Şəki İnzibati Məhkəməsinin 24 iyul 2026-cı il tarixli filan sayılı məhkəməyə əsasən iddiaçı Ağayev Qalib Allahverdiyoğlu'nun Cavabdehlər Azərbaycan Respublikası İqtisadiyyat Naziri yanında əmlak məsələləri dövlət xidməti, daşınmaz əmlakın dövlət kadastrı və reyestri publik hüquqi şəxsi adamın nəfəs kəsilir, orqan adını deyənə qədər. Halbuki bu dövlət bu adı, idarənin adını bir sözlə qoymaq olar ki, reyestr idarəsi bitdi. Adını nə qoyursan qoy, funksiyasını yaz da onun nizamnamasında ki, bu kadastrda bu aparır, falan şey bu aparır. Bu boyda uzun ada nə ehtiyac var ki? Biz bunların hamısını dəyişəcəyik, darıxmayın. Hakimiyyət dəyişən kimi dostlar, bütün bu dediklərimiz var ha. Bunların hamısını biz düzəldəcəyik. Deməli, yazır ki, Cavabdehin 26 may 2026-cı il tarixli imtinasının qanunsuz hesab edilməsi, onun və ailə üzvlərinin mülkiyyət hüququnun qeydə alınması, mülkiyyət hüququna dair onlara çıxarış verilməsi öhdəliyinin Cavabdehin üzərinə qoyulması tələbinə dair inzibati iş daşınmaz əmlakda araşdırılıb və s. Deyir ki, inzibati işin araşdırılması məqsədi ilə daşınmaz əmlakın dövlət kadastrı və reyestri publik hüquqi şəxsin 9 saylı Qəbələ Ərazi İdarəsinin mütəxəssisləri 13 avqust 2026-cı tarixdə Qəbələ rayonu Nic qəsəbəsində yerləşən mübahisəli torba sahəsinə baxış keçirmişlər. Diqqətlə fikir verin, özünüzü qoyun burada bu məmurun yerinə, bu vətəndaşın yerinə. Görün, siz nə başa düşürsünüz. Vətəndaş ərizə verib ki, ay kişi, ay məhkəmə, mən bu reyestrə dedim, mənə çıxarış ver. Bu mənə imtina edib. Nəyə görəsə, səbəbini yazıb. Məhkəmə qərarı sərəncamın göndərir inzibati məhkəmə publik hüquqi şəxsə ki, gəlin görün mənə bu adamın çıxarışını vermirsiniz. Onlar nümayəndə göndəriblər vətəndaşın yanına. Vətəndaşı dəvət ediblər ki, görsək görün mən sənin torpağın hardadır, onu görsədir. Mənim torpağım budur. O vaxt səni verəndə bunun koordinatları yazılıb, yazılıb bəli. Problem var, mübahisə var, bu sözün mübahisə yoxdur, bu da hər özün torpağı var. Sağ ol, getdilər. Gedib bu cavabı yazıblar. Deyir, kameral qaydada mərkəzin elektron məlumat bazasına əsasən araşdırma zamanı məlum olmuşdur ki, iddia olunan torpaq sahəsinin yerləşmə vəziyyəti ilə torpaqların elektron kadastr uçotu informasiya sistemi arasında uyğunsuzluq mövcuddur. Yəni bir eşşək danabaş məmur vətəndaşın real koordinatını orada böyle biri 2 yazıb, 3'ü 5 yazıb ağzı yalan eləyiblər orada. Uyğunsuzluq var. Bununla əlaqədar olaraq bildiririk ki, bu kimi problemlərin həlli məqsədi ilə, indi diqqətlə fikir verin, görün, əsas bugünkü verilişimizin dostlar, məğzi burada bu cümlə, bundan sonra deyəcəyim nədir? Fikir verin. Bununla əlaqədar olaraq bildiririk ki, bu kimi problemlərin, yəni bu problemlər çoxdur, hər yerdə var. Bütün Azərbaycan bu problem içində boğulur. Bu dövlət siyasətidir. Həlli məqsədi ilə Azərbaycan Respublikasında torpaq münasibətlərinin tənzimlənməsi sahəsində əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı il, neçənci il? 2016-cı il 7 mart tarixli 818 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında torpaqların elektron kadastr uçotu informasiya sisteminin yaradılması və rəqəmsal kadastr xəritəsinin tərtib olunması qaydalarına, eləcə də Azərbaycan Respublikası Nazirlər Kabinetinin yenə 2016-cı il 28 aprel tarixli 250 nömrəli sərəncamı ilə dövlət və bələdiyyə mülkiyyətində, habelə xüsusi mülkiyyətdə olan bütün kateqoriyalı torpaqların elektron uçotunun aparılması və xəritələşdirilməsi yolu ilə
torpaqların elektron kadastr usulü informasiya sisteminin yaradılmasının və rəqəmsal kadastr xəritəsinin tərtib edilməsinin mərhələlərlə təmin olunmasına dair tədbirlər planına uyğun olaraq dövlət və bələdiyyə mülkiyyətində, habelə fiziki və hüquqi şəxslərin mülkiyyətindəki və qanuni istifadələrində olan, eyni zamanda torpaq islahatı zamanı verilmiş pay torpaqlarında, verin, hüquqi və texniki sənədlərdəki məkan göstəriciləri ilə torpaqların faktiki istifadə vəziyyətinin məkan göstəriciləri arasında mövcud olan uyğunsuzluqların aradan qaldırılması ilə bağlı Qəbələ rayonunun NİC İnzibati Ərazi Dairəsi üzrə layihələr tərtib olunmuş və hal-hazırda layihələr əsasında torpaq sahələri barədə dürüstləşdirilmiş məlumatların sistemə daxil edilməsi təmin olunur. Ərazilər üzrə aparılmış yer quruluş işləri ilə bağlı əldə edilmiş məlumatlar sistemləşdirildikdən və elektron kadastr məlumat bazasına daxil edildikdən sonra qeyd olunan məsələ həllini tapacaqdır. Başa düşdünüz? Anladınız Azərbaycan dövləti necə idarə olunur? İndi mənə xahiş edirəm, mən bu sual verəcəm, ona cavab verin. Sizcə vətəndaşları bu qaydada incitmək tapşırığı şəxsən İlham Əliyevin özündən gəlib, dövlət siyasətidir. Yəni ki, xalq süründürün, çıxarışların verməyin, qoyun məhkəmələrdə vaxt itirsinlər, zülm çəksinlər, satıb xəstəlikləri müalicə edə bilməsinlər, satıb biznes quranmasınlar, yaxşı yaşaya bilməsinlər, birdən torbağı satar, varlanar və s. Budur səbəb, yoxsa Azərbaycanda İlham Əliyevi it yerinə, köpək yerinə qoyan yoxdur. Çaqqal yerinə qoyan yoxdur. 2016-cı ildə fərman verib. Bugün neçənci ildir? 2026-cı ildir. 2016-cı mart ayında fərman verib adam. Fikir verin. Bugün 2026-cı ilin avqust ayıdır. Bu da 2016-cı ilin mart ayının 7-sində 818 nömrəli deməli fərman imzalayıb. Bir dövlətdə ki, bir fərman 10 il müddətində icra olunmuyor, o deməli dövlət yoxdur da orada. Ay ki, dövlət yoxdur, Azərbaycanda icra yoxdur. Anlamırsınız siz? Bu dələduzlar hökumətidir bu. Bu dələduzlar Azərbaycanı keçirib ələ, söküb dağıdırlar. Vətəndaşların görün başına oyun açırlar. Vətəndaş 15-20 ildir, 96-cı ildə, ki, torpaq istifadə edir, divarlayıb buranı, bəziləri ev tikiblər, yaşayırlar, nə edirlər? Adama kurçasını vermirlər, çıxarşını vermirlər ki, burada sürüşmə var. Kimi onu sürüşdürüb? Dövlət, vətəndaş, hansı məmur, vətəndaşın, sıra vətəndaşın. Bunun heç bir aidiyyat sadı yox, məsuliyyət sadı yoxdur burada. Deyir 2016-cı ildə, deməli 96-cı ildə nəsən vətənlər? O Əbülfəz Elçi bəyə, onun hakimiyyətdə irad tutan bu gədələr var, bəziləri. Orada burada danışırlar. Kişiliğiniz var, ləyaqətiniz var. Durun buna irad tutun da. Deyin, ay falan gəz. Elçi bəy silahını tık-tıkla yıxdınız ki, millətin başına boyun əsasız. Niyə soruşmursunuz? Ləyaqətiniz çatmır, kilit çatmır. Və soruşun da bəz. Elçi bəy bəyəmiz gündə bir ayama qoşursunuz. Ay kilər. Əbülfəz Elçi bəyi 93-də yıxdılar. 96-cı ildə torpaq islahatı haqqında qanun qəbul olundu. 96-cı ildə adamlara torpaq veriblər, çıxarışını vermirlər. 96, 2006, 2016, 2026. 30-40 ildir. Elçi bəy 11 ay oldu hakimiyyətdə. Siz Elçi bəydən niyə Mars'a sən raket qaldırmadın deyə bugün də danışırsınız. 96-cı ildə qanun qəbul olundu. Bu gün də icra olunmuyor belə. Deməli, 96-cı ildən 22 səndən sonra 2016-cı ildə güya bunlar bunu təzəliyiblər ki, fərman versin, bəlkə bunu düzəldərlər. 10 il keçib hələ də hazır deyil işlə. Soruşuram sizdən, Azərbaycanda hakimiyyət varmı? Dövlət orqanları yerindədirmi? Vəzifəli şəxslər nə ilə məşğuldurlar? Onlara bu 10 min, 15 min maaşı nə verirlər? Nəyə görə? Ancaq ona görə ki, Azərbaycan xalqını öz məişət, şəxsi problemlərində boğun, onları elə günə salın ki, infarkt olsunlar, əsəbləri pozulsun, xəstə olsunlar və
bu ülkəni tərk etməyə məcbur olsunlar. Nəhayət ki, Azərbaycan xalqı qansın ki, o burada yaşaya bilməz. O burada torpağına çıxarış ala bilməz. Halal evinə çıxarış ala bilməz. Polis onu qorumaz, dubinkalyar, məhkəmə onu qorumaz, haqqını bərpa eləməz. Ona görə də bura təhlükəlidir Azərbaycan. Bura getmək lazımdır. Deyə bildim. Başa düşdü də baş verir Azərbaycanda. 2016-cı ildə İlham Əliyev fərman qəbul edib. Yenə deyirəm. Burada iki səbəb var. Əgər 10 il bir fərman icra olunmursa, bunun iki səbəbi var. Üçüncüsü yoxdur. Bir, fərman sahibi özü tapşırıbdır ki, bunu süründürün, icra eləməyin. Necə ki, qanunsuz tikirləri hərdən deyilə ki, kupça verəcəyi vermirlər, süründürün. Bu bir dövlət siyasətidir bu. Ya da dövlət başçısı İlham Əliyev indiki halda. Həqiqətən də niyyəti budur ki, bu xalqın bu problemini həll eləsin, amma onu it yerinə, köpək və çaqqal yerinə qoyan yoxdur bu ölkədə. Düzdür? Sayan yoxdur o adamı. Adam fərman verir, it kimi hürkə orada. Əlbəttə deyil. Məmurda bunu izah eləmirlər. Bunun hansıdır sizcə? Soruşuram, xaricəməm öz fikrini yazsın. Sizcə bu variantdan hansıdır? İlham Əliyev özü tapşırıq veribdir ki, xalqın başına bu oynatsın, yoxsa İlham Əliyevi it, çaqqal və Türkiyə də qoyan yoxdur bu ölkədə. Sayan yoxdur. Hansıdır? Hamı öz fikrini yazsın. Burada bir qardaş yazır ki, onlar qoymursa zərər yoxdur. Biz onu it yerinə qoyarıq. Məsələ budur, dostlar. Məndən bir çox dostlarım dəfələrlə xahiş ediblər ki, İlham Əliyev haqqında, nə bilim, bəzi vəsvəs şəxslər haqqında kobud ifadələr işlətmə. Yox. Əzəm vətənlər. Hər kəsin, hər əməlin öz dili, öz yanaşma metodu var. Bizim qarşımızda duranlar, adam deyirlər bunlar, sözün əsl mənasında dələduz cinayətkarlar, axılçaq, yaramaz adamlardır. Yenə deyirəm, ağlınıza varın, ha kişilər. 2016-cı ilin mart ayının 7-sində 2016-cı il martın 7-sində fərman qəbul olunub. Üstündən 10 ildən çox vaxt keçib. Mart, aprel, may, iyun, iyul, avqust. 10 il 5 ay keçib, hələ də problem həll olmuyor. Neçəyində cəmaatın kadastırını vermirlər ki, çıxarışını. Prezident deyib, belə bir şey var. Hazır olanda baxarıq. Nə baxırıq ki? Sağ olsun, burada Düldənə xanım yazdı ki, birinci fikriniz doğrudur. İlham Əliyev özü tapışdı. Bəli. Doğrudan da belədir. İlham Əliyev dövlət səviyyəsində bu siyasət aparırlar. Yoxsa İlham Əliyevin bir qəpiyini uğurlayanlar ki, nəslin kəsəyə gezəyinə. Gördünüz necə mənim siyasi fəaliyyətimi durdurmaq üçün günün günorta vaxtı videoya çəkə-çəkə qəsdəmə edilər ha. Ki, xalqı qorxsunlar. Gəl biz görək, qurbana qarşı bunun az yaşlı qız nəvələrinə qarşı bu uğraşlıq ediriksə, görün sizə nə eləyərik? Günün günorta vaxtı 12-də mənim evimi lonlarla, tanımadağım, dağda az yaşlı qız uşaqlarım atlı tülə. Deməli, onu it yerinə qoymayan adam yoxdur Azərbaycanda. Mümkün deyil. Adamın anası da olar İlham Əliyev. Deməli, Düldənə xanımın dediyi kimi, tapşırığı İlham Əliyev özü verib. Ki, mən fərman verəcəyəm, mən bu şeylər deyəcəyəm. Yeri gələndə, daşıb şeyə, o qanunsuz evlərə qutsa verin, tez olun. Orada məmurlar, xalqa öz xidmətçi olun. Nə deyirəm, siz mənim hürməyimə baxmayın. Siz işinizdə olun. Bu tapşırığı verib İlham Əliyev. Şəxsən özü. Əks təqdirdə başqası mümkün deyil. Ulan nəslin kəsər. Düzdürmü?